Əraziləri minalayan ermənilərə heç vaxt inanmaq olmaz. Əksinə, biz öz ayaq sayıqlığımızı artırmalıyıq. Bu sözləri ASTV-nin efirində yayımlanan döyüşçü proqramında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Hərbi Məsələlər Şöbəsinin müdiri General Polkovnik Məhərrəm Əliyev deyib. Dövlət sərhəd qoşunlarının bu müddət ərzində xüsusilə qələbədən sonra apardığı işlər çox yüksək səviyyədədir. Bütün bunlar barədə dövlət başçısına məruzə etmişəm. Onu da qeyd edim ki, dövlət sərhəd qoşunları sərhədlərdə xidmət zamanı ayıq sayıqlığı biraz daha artırmalıdırlar. Hesab edirəm ki, sərhəd bölgəsində mövqelərimizi elə qoruyub saxlamalıyıq ki, ermənilər bu tərəfə keçib təxribat törətməyə cəhd etməsinlər. Azərbaycan dövlətinin siyasəti ondan ibarətdir ki, bu məsələlərin sülh yolu ilə həll olunmasına çalışırdı. Prezident də öz çıxışında qeyd etmişdi ki, Ermənistan növbəti dəfə hər hansı təxribatlara cəhd etsə, onlar üçün daha ağır nəticələr olacaq. Hətta Ermənistanın özünün dövlət kimi qalmasına şübhə yaranacaq deyə prezident köməkçisi bildirib. Daha sonra Ermənistanın 10 noyabr sazişinin yerinə yetirilməsi məsələsinə toxunan Məhərrəm Əliyev, onların üzərinə düşəni edəcəyinə inanmağın sadəlövlük olacağını deyib. Onlar bu gün də aranı qatmağa çalışaraq ayrı-ayrı təxribatlar törədəcəklər. Bunların hər biri artıq bizə bəllidir. Erməniləri müdafiə edən dövlətlər heç onların iç üzlərini bilmirlər. Amma elə danışırlar ki, güya Qarabağ tarixi erməni torpağıdır. Həqiqət budur ki, erməninin heç vaxt torpağı olmayıb. Orada tüşdilli millətlər yaşayıb deyə prezident köməkçisi əlavə edib.